özəl gündə olan xanımlar qədr gecələrində bu əməlləri yerinə yetirə bilərlər. Dua, ibadət, zikir olar, məscidə getmək olmaz, Hüseyniyyəyə getmək olar, evdə olan məclislər olar. Quranı başınızın üzərinə qoya bilərsiniz, amma Quranın yazılarına toxunmaq olmaz. Quranın vacib səcdəsi olan ayələri oxumaq olmaz. Gecəni əhya saxlayıb dua, ibadət, zikr ilə məşğul olmaq olar. Namaz qılmaq olmaz, oruç tutmaq olmaz.